Batdan sonra feilin hansı formada işlənməsindən danışacağıq. Əgər xüsusi bir göstərici yoxdursa, adətən batdan sonra to-suz məstər işlədirik. Məsələn, I do nothing but watch movies. Yəni, kinoya, filmə baxmaqdan başqa heç nə etmirəm. Baxın, nə işlətmişik? To-suz məstər. Amma hər hansı bir göstərici varsa, göstərici deyəndə nəyi nəzərdə tuturuq? Əvvəldəki feilin formasından çox şey asılıdır. Yəni, məsələn, ikinci cümləmizdə I wasn't interested in anything but swimming. Əslində bu nə deməkdir? Yəni, mən deyir, üzgüçülükdən başqa heç nəylə maraqlanmıram. Yəni, I was interested in swimming. Bilirik ki, sözündən sonra ing, gerund forması işlətməliyik. Yəni, burada batdan sonra gələn feilin ing hissəci ilə işlənmə səbəbi in hissəci ilə işlənməsidir. Məsələn, növbəti nümunədə can't help. Can't help but bu konkret bir struktur olaraq düşünün. Necə ki, can't help-dan sonra birbaşa feil gələrsə gerund formasında işlədirdik. Eləcə də can't help but-dan sonra birbaşa feil gələcəksə to-suz məstər formasında işlədəcəyik. Və əgər batın əvvəlində I have no choice, have no alternative, have no opinion kimi ifadələrimiz varsa, bu halda batdan sonra to məstəri işlədəcəyik. Yəni, batın işlənmə yerinə görə həm özündən sonra to-suz, həm to, həm də ing, yəni feilin hər bir formasını işlədə bilərik. Yetər ki, diqqətli olub cümlədəki ipuçlarına baxaq.